Selam dostlar, hoş gördük hər birinizi. Dostlar, bir neçə gündür efirlərdə yox idik. Üstünüzə sağlıq. Yaman xəstələnmişdik hamımız. Allah heç kimə razı qismət eləməsin. Bugünlərim dostlar, bişmiş toyuğun soyducusuz necə saxlamağını göstərəcəm sizə. Bunun üçün bizə lazımdır. Toyuq budur. Keşniş. 2 dəstə keşnişdir. 5 ədəd soğandır. Orta boy soğan. 6 ədəd sarımsaqdır. 6 diş. Duz. Pul biber. Bir də ki, sirkə. Soğanları halqa-halqa doğrayırıq. Çox nazik doğramırıq. Soğanları keşnişlə bir yerdə biraz əzirik. Duz damaq dadına görədir. Duzlu, duzsuz sevməyənlər var. 4 çay qaşığı tökdüm mən. Bir çay qaşığı yarım da pul biber tökdüm. Baxın, bu qədər. Təxminən burada 2 xörək qaşığı üzüm sirkəsi var. Yaxşıca qarışdırırıq. Hər balona bir dənə sarımsaq. Dostlar, hər balona bir dənə qanat qoyuruq boş yerinə, boş yerlər qalır. Bir dənə də
balonumuza put çatmadı. Ona mən put divi hazırladım. Put divi ilə qanaq qoyacağım. Yenə üzərinə biraz keşniş soğan. Ağızlarını möhkəm bağlayırıq. Dosta dəsmal sərilmiş qazana bankaları yığdıq. Soyuq su ilə də bankaların üzərinə çıxana qədər su tökürük. Dosta yeməyimiz bişdi artıq. Baxın dostlar. Yeməyimiz nə tər çıxır? Kürək nə tər pişir? Dostlar, birini açıram. Samir evdə yoxdur. Rayona gedib. İnşallah Samir gələndə də o birilərini də bu soyuducusuz durur. Padvala qoyacam. O gələndə inşallah gəyərik, yeni görsələrik. Hayır.
Dostlar, çox yaxşı pişirdi. Həm də vidini itirməyibdi. Həqiqətən yaxşı pişirdi. Görün, dadı nətərdi. Qəşək dadır, həqiqi qəşək dadır. Dostlar, 12-13 aya qədər bu formada durur. Yəni, evin zirzəmisində, əgər bir suyuq bir yerdə də çox yaxşı yeməkdir. Dostlar, qalan yeməyimizi də bu soyuducuya qoyulmur, bilirsiniz ki, zirzəmiyə qoyacam. İnşallah bir dəhə də göstərəcəm sizə necə durduğunu. Thank you.
Sizə sağlıq dostlar. Yaman xəstələnmişik hamımız. Özümüzü bu zoğalla saxladıq, zoğal mürəbbəsindən. Uşaqları da, özümüzü də. Zoğal mürəbbəsi böyük dəyməni dərmanıdır. Bir də ki, qırmızı malina deyirlər də, qırmızı moruq. Biz qırmızı moruq da deyirik, malina da deyirik.